İndi bəzi sahibkarlar xaricdən şəxsi istifadə üçün onlayn sifarişlə mal alanlardan vergi tutulmasını təklif edir. Düşündürücüdür. Sizcə bir sahibkar rəqabətə tab gətirə bilmədiyi üçün çıxış yolunu sadə vətəndaşın azad istehlak haqqının əlindən alınmasında və ya dövlətdən yardımda görməlidirmi? Xuraman Məmmədovanın sujeti. Pərakəndə geyim ithalı ilə məşğul olan bir qrup sahibkar giləylənir ki, onlayn ticarətin artması onların işinə mənfi təsir edir, sektorda haqsız rəqabətə səbəb olur. Bildiriblər ki, onsuz da xərclər, vergilər çoxdur. Onlayn alış-veriş isə onların işini demək olar ki, iflic edib. Bu vergilərə, yəni 18 və əlavə dəyər vergisini ya azaltması və ya gömrük rüsumunu tamamilə ləğv etməsi, bu tipli hallara getsələr, o zaman ölkədə həmən markaların, yəni vətəndaşın aldığı markalar münasib qiymətə, qiymətləri formalaşacaq. Uşaq geyimlərində gigiyenik sertifikatla bağlı kifayət qədər problemlər var. Dünya markaları var ki, dünyada 20 ölkədə, 30 ölkədə yüzlərlə mağazası olan markaların gigiyenik sertifikatını tələb edirlər. Bəs sahibkarların təklifi qəbul olunsa, müştərilər münasib qiymətə alış-veriş edə biləcəkmi? Biz sahibkarlar olaraq tam əminliklə deyə bilərik ki, əgər hökumət bizim bu təkliflərə baxsa, onu müəyyən bir istiqamətlərini qəbul etsə, gömrük rüsumunun azaldılması və ya azad olunması, əlavə dəyər vergisinin aşağı salınması və ya müəyyən sahələ üzrə sıfırlanması olduğu təqdirdə bizim ithal etdiyimiz məhsulun maya dəyəri artmayacaq. Təbii ki, bu da satış qiymətinə kifayət qədər böyük təsir edəcək. İndi heç bir alıcı geyim dükanında vaxt itirmək, aldığı məhsula daha çox pul xərcləmək istəmir. Doğrudan da əgər mağazalarda qiymətlər od tutub yanırsa, niyə də bir toxunuşla istədiyimiz geyimi münasib qiymətə almayaq? Stok çoxluğu ilə də əlaqədardır. Çünki bizim mağazalarımızda daha çox çeşid seçim azdırsa, onlayn satışda daha çoxdur. Həm insanların cibinə sərfəli, həm də zövqlərə görə daha çox seçim olduğu üçün. Özümüz əgər buradan alırıqsa, çox bahalıdır. Yəni, ancaq qiymətlər normalda sifariş etdikdə, yəni 50% endirimdən 60% endirimləri də sayaraq, tutaq ki, bir köynə yayarı alırsa 129 manat, yəni gödəkçə 129 manatsa, mən onu Türkiyədən əldə edirəm, məsəl üçün 60 manata, 50 manata. Mağazalardan aldığım, məsələn, krasovkalara mən çox üstünlük verirəm. Uşaqlarıma da, özümə də, yoldaşıma da, hətta dost tanışlarım da belə zakaz veririk. Yəni 180 manata, 200 manatlıq alıram, 90 manata, 80 manata. Amma elə insanlar var ki, ölçü və yaraşması baxımından geyimi və ayaqqabını məhz mağazadan seçib almağa üstünlük verir. Bu zaman onun baha və ya ucuz olması bir qədər arxa plana keçir. Belə vəziyyətdə ümid qalır mağaza sahibinin insafına. Vətəndaş harda daha sərfəli qiymətədirsə, başa gəlirsə, onu almağa özünü meyilləndirir, məcbur olur. Sahibkarlarımız da, məsələn, pandemiyadan öncə qiymətlərdə belə deyək də, elə sahibkarlar vardı 100%, 200%, 300%-ə qədər məhsulların üzərinə, yəni bu qədər olmaqda da vətəndaş da belə deyək, öz seçimində azaddır və rəqabət, azad rəqabət yaranır. Təbii ki, hazırki vəziyyətdə sahibkarların qarşılaşdığı çətinliklər də diqqətdən kənarda qalmamalıdır. Ortaya çıxan məsələ ondan ibarətdir ki, ya dövlət yenə də əvvəl bilirsiniz ki, ayda 1000 dollara qədər həcmimiz vergisi gətirmək mümkün idi. İndi bu onlayn sifarişlərdə bu rəqəm 300 dollara yendirildi 2 il bundan öncə. İndi təqribən yenə də buna baxılmalıdır. Və yaxud da hökumət bu cür yendirmək istəmirsə, onda daha başqa bir qərar verə bilər ki, həmin mikro sahibkarların vergisini ləğv eləyə bilər, gömrük ithalının vergilərini ləğv eləyə bilər. Yoxsa bu, biz bir tərəfdən, tutaq ki, bir işi görəndə digər tərəfdən sahibkarlarımız üçün ciddi problem yaratmış olur. Amma çıxış yolu təkcə hökumətin bu işə müdaxiləsi deyil. Sahibkarlar yeni yanaşma ortaya qoymalı, zamanla ayaqlaşmalıdırlar. Hər məsələnin üzərinə, dövlət üzərinə getməklə məsələ həllini tapmır. Yəni, sahibkar olanlar daim, belə deyim, məsələyə uyğunlaşmaq üçün faydalı yolları tapmalıdırlar. İndi rəqəmsallaşma dövrüdür və təbii olaraq hər kəs zamanın tələblərinə uyğunlaşmalıdır. İstər sadə vətəndaş olsun, istərsə də iş adamı. Odur ki, sahibkarlar düşünüb daşınmalıdır. Seçimi isə alıcılara buraxmaq lazımdır.